Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Mən bir dəfə 20 gün aç kalmışam, mənim nə bacım, nə qardaşım bunu bilməyib. Milliyat haber verir ki, bunu Mətanət Əsədova Zarla Günaydın verilişində deyib. Müğənni çox çətin həyat yaşadığını bildirib. Qıraqdan baxırlar ki, Mətanət səbirsizdir, heç nəyə dözmür. Amma dünyanın ən çətin yükünə mən dözmüşəm, dözürəm də. Heç kim bilmir bunu.